Bədii kompozisiya. Çıxış edir Azərbaycan Dövlət Pedagoji Universitetinin Meh Ədəbi Dərnəyinin üzvləri. Allah Allah deməyincə işlər olmaz. Qadir Allah verməyincə kişi varlanmaz. Əzəldən yazılmasa qul başına qəza gəlməz. Kişi malına qıymayınca ad çıxarmaz. Qız anadan görməyincə öğüt almaz. Oğul atadan görməyincə süfrə açmaz. Allah sizə yamanlıq göstərməsin soydaşlarım. Dövlətimiz əbədi olsun. Eşqidir mehrabı uca göylərin. Eşqisiz ey dünya nədir dəyərin? Eşqin qulu ol ki, doğru yol budur. Ariflər yanında bir eşq quludur. Eşqsiz olsaydı xilqətin canı, dirilik sarmazdı böyük cahanı. Eşqsiz bir adam bir neydi qırıq, yüz canı olsa da ölüdür artıq. Eşqsiz bu dünya soyuq məzardır, ancaq eşq evində rahatlıq vardır. Baxma ki, bu ürək can sultanıdır, eşqə könül ver ki, canlar canıdır. Biz dünyadan gedər olduq, qalanlara salam olsun. Bizim üçün xeyir dua, qılanlara salam olsun. Əcəl bükə belimizi, söylətməyə dilimizi, xəstə ikən halımızı soranlara salam olsun. Gedər olduq dostumuza, irəmədik qəstimizə. Namaz üçün üstümüzə duranlara salam olsun. Aşıq Yunus söylər sözü, qan yaş ilə doldu gözü. Bilməyən nə bilsin bizi, bilənlərə salam olsun. Məndə sığar ki cəhan, mən bu cəhanə sığmazam. Göhər ilə məkan mənəm, kövnü məkanə sığmazam. Ərş ilə fərş-i kafinu, məndə bulundu cümləçün. Kəs sözü vəbsəm ol, şərh-ü bəyanə sığmazam. Zərrə mənəm, günəş mənəm, çar ilə pənzü şeş mənəm. Surəti gör bəyan ilə, çünki bəyanə sığmazam. Gərçi bugün Nəsimiyəm, Haşimiyəm, Qureyşiyəm. Bundan uludur ayətim, ayət-ü şanə sığmazam.
məni candan usandırdı. Cəfadan yar usanmaz mı? Fələklər yandı ahimlər, muradım şəmi yanmaz mı? Qamu bimarinə canan, dəvayı dərd edər ehsan. Neçin qılmaz mənə dərman, məni bimar sanmaz mı? Qəmim pünhan tutardım mən, dedilər yara qıl rövşən. Desəm ol bivəfa bilməm, inanar mı, inanmaz mı? Şəbi hicran yanar canım, tökər qan çeşmi giryanım. Oyadar xəlqi əfğanım, qara bəxtim oyanmaz mı? Decildim mən sənə mail, sən etdin əqlimi zail. Mənə tən eyləyən qafil, səni görcəz utanmaz mı? Füzuli rindü şeydadır, həmişə xəlqə rüsvadır. Sorun kim bu, nə sevdadır? Bu sevdadan usanmaz mı? Əgər ki xoşdur mənə, ətri həm səfası gülün, cəfası çoxdur, nə hasil ki, yox vəfası gülün. Cəfa yuxarı görüb, köşdü, köşdü bağıdən bülbül. Görən kim oldu bu, gülşəndə aşinası gülün. Tutardı huni cigərdən, olaydı gər sirab. Güneş tək hər tərəfi, natəvan ziyası gülüm. Könlüm quşu qanad çalmaz sənsiz bir an, Azərbaycan. Xoş günlərin getmir müdam xəyalımdan, Azərbaycan. Vətən eşqi məktəbində can verməyi öyrənmişik. Ustadımız deyib, heçdir vətənsiz can, Azərbaycan. Şəhriyarın ürəyi də səninki tək yaralıdır. Şəhriyarın ürəyi də səninki tək yaralıdır. Azadlıqdır mənə məlhəm, sənə dərman, Azərbaycan. Azadlıqdır sənə dərman, Azərbaycan. Ruhu Allah dərgahında olan millətmi qoru, ya Rəbbim. Ruhu Allah dərgahında olan millətmi qoru, ya Rəbbim.